sahələrə də düşdü, evlərə də düşdü. Heç bir elə bir ki, kənd cəmatı qorxmur, çəkinmir, qorxası da deyil. Erməni həməkə təxribatla məşğuldur, ordumuza güc çatmır deyin, kənd cəmatını döyürlər, kənd evlərini vururlar, dinc əhaliləri vururlar. Bunların ancaq iyrənç hərəkətləri budur, həməkə. Ordumuzla qabaq-qabağa döyüşməyə bunların hünəri yoxdur. Akşam olardı, saat 2-yə qalardı. Burada düşmən çox güclü təxribatı oldu, atışma oldu. Hələ belə bir atışma olmamışdı. Burada qonşunun evinə ziyan dəydi, yanırdı, söndürdü onu. Belə hələ güclü bu qədər atışma olmamışdı. Biz prezidentimizə inanırıq, ona güvənirik. Nə vaxt isə biz hazırıq. Yəni, kətdə də hər şey qaydasındadır, cəmaat yerindədir. Cavanlarımız kətdə nə vaxt istəsə hazırıq.